ki, milad ərəfələrində milad haqqda bəhs və neçə toplantıda danışırıq. Necə olub İsa Məsihin doğulması, kimlər gəlmişdi ona baş çəkməyə və o qrup insanlar haqqda danışırıq. Hə? Deməli, çobanlar gəliblər ki, ona birincisi onu görsünlər, çünki çobanlara mələklər görünüblər və bu xoş xəbəri çatdırıblar. Ondan sonra müdriklər uzaq bir ölkədən gəliblər ki, ona sitayiş eləsinlər və hədiyələrini təqdim eləsinlər İsa Məsihə. Ondan sonra keçən toplantı tanışdıq Şimeon haqda, hansı ki, gözləyirdi Məsihin gəlişini. İndi görür, Məsihi qaldırıb qucağına balaca bəbərdə Məsih. Amma deyib, bax, gəldi. Mən indi rahat gedə bilərəm Rəbbimin yanına, çünki xilaskar gəldi. Hə? Növbəti toplantıda danışacaq başqa qrup insanlar haqda. Amma bugün biraz başqa yöndə gedəcəyik və əslində bu yeri dəfələrlə oxumuşuq sizlə. Gəlin video oxuyaq. Müdrik adamlar yola düşəndən sonra Rəbbin bir mələyi Yusifə röyada görünərək dedi, qalx, körpə ilə anasını qalx, körpə ilə anasını götür, Misirə qaç. Mən sənə xəbər verənə qədər orada qal. Çünki Herod körpəni öldürmək üçün axtarmağa başlayır. Beləliklə, Yusif qalxdı, həmin gecə körpə ilə anasını götürüb Misirə yollandı. Herod ölənə qədər orada qaldı. Bu, Rəbbin peyğəmbər vasitəsilə söylədiyi söz yerinə yetsin deyə başlayırdı. Öz oğlumu Misirdən çağırdı. Herod, müdrik adamlar tərəfindən axmaq yerinə qoyulduğunu görəndə çox hiddətləndi. O, müdrik adamlardan öyrəndiyi vaxta görə Betlehem və onun ətrafında yaşayan 2 və 2 yaşdan aşağı körpə oğlan uşaqlarını öldürdü. Beləliklə, Yeremiya peyğəmbər vasitəsilə söylənən bu sözlər, bu söz yerinə yetdi. Ramada bir səs eşidildi. Ağlaşma və böyük fəryad səsləri. Rahilə uşaqları üçün ağlayır. Təsəlli istəmir. Çünki onlar daha yoxdur. Necə böyük bayram idi hə, o günlərdə. Çobanlar qeyd edirlər bu bayramı. Müdriklər qeyd edirlər bu bayramı. Hə, Şimeon qeyd edir bu bayramı. Hamı Milad bayramını qeyd edir. Amma Herod bayram qeyd eləmir. Herod hiddətlənib və Herod iblis tərəfindən aparılır nəyəsə. Hə? İblis tərəfindən. İblis onu yönəldir. Və Herod iblis adamıdır. Oldu? Bu ola bilər ki təbii ki sadə bir insan və ya vəzifədə olan bir insan və ya yəni kimsə tanınmış insan gəlin deyir ki şovmen iblis istifadə edə bilər o insandan və İblis burada Herod'dan istifadə edir. Və Herod'un niyyəti başqadır. Oldu? Herod'un niyyəti başqadır. Herod öz taxtına görə narahatdır. Amma İblis deyir, Məsih ölməlidir. Oldu? Və İblisin planı var. Ki Məsihi öldürsün. Onun gənc yaşında. Mən sizə demək istəyirəm ki, İblis ümumiyyətlə İsa Məsih yəni həyatında istədiyi olan vaxtı elə öldürmək istəyirdi. Oldu? İsa Məsih doğulanda İblis onun ölümünü istəyirdi. İsa Məsih uşaq olanda İblis onun ölümünü istəyirdi. İsa Məsih böyüyəndə İblis onun ölümünü istəyirdi. Və çarmıqda belə İblis bunu arzulayırdı.
Baxmayaraq ki, bu Rəbbin işidir, baxmayaraq ki, bu Rəbbin planıdır, İblis bunu çox yaxşı da belə başa düşmür. Çünki İblisə bir şey maraqlıdır. Ki, İsa Məsih əzab çəksin. Oldu? O bir şey istəyir. Yəni, onun fikri ancaq bir yöndə işləyir. Ki, mən Məsihi əzmək istəyirəm. Və bunun üçün mən insanlardan istifadə edəcəyim. Bunun üçün mən vəziyyətləri necəsə belə gətirəcəm. Mən onu əzmək istəyirəm. Oldu? Və burada dəhşətli bir mənzərə. Bir şəhər, təsəvvür edirsiniz, nə qədər uşaq yaşayırdı orada bir şəhərdə, Betlehem onun ətrafında olan ərazilərdir. 2 yaşdan, 2 yaş onun aşağı olan oğlan uşaqları, hamısı öldürüldü. Təsəvvür edirsiniz, nə boyda bu, o vaxt üçün faciə idi, o şəhər üçün. Təsəvvür edirsiniz, analar orada neyinirdilər? Hə? Milad ərəfələrində, hə? Hamı bayram edir, Məsih gəldi. Amma Betlehemdə faciədir. Betlehemdə yazdır. Hə? Çünki İblis öz işini görür. Çünki İblis Məsihi əzmək məqsədi ilə hər şey edir. Hər şey. İmansız insanların əliyyə. Bəli. Mən istəyirəm ki, biz təsəvvür edəyik bu mənzərəni. İstəyirəm təsəvvür edəyik oradan. Nələrdən keçirdi. Elə bütövlüklə o şəhər. Hə? Analar nələrdən keçirdilər, atalar nələrdən keçirdilər. Onların uşaqlarına gəldilər və qırdılar. Ki o şəhər millat sevincini yaşaya bilməsin. Ki o şəhər həmən o vaxtı düşünə bilməsin ki, nə yaxşı ki İsa Məsih doğuldu, nə yaxşı ki o gəldi yer üzünə. Bilirsiniz, nə haqda düşünürəm? Düşünürəm ki, bax, bugün İblis eyni strategiyadan istifadə edir. Və o nəsə eləyir imanlı insanların həyatlarında. O nəsə eləyir ki, imanlı insanlar milada görə sevinə bilməsinlər. O tapacaq nəsə. O tapacaq özünə uyğun olan o insanları, hansıların əli ilə nəsə eləyə bilər, hansısa vəziyyətlər vasitəsilə olur. Nələrsə baş verir. Və Milad bayramın yerinə hansısa qayğılar var və yaxud ondan da dəyişəklisi yaz var. Hə? Amma yüzsüz nə haqda düşünürdüm? Mənim marağımı başqa bir şey çəkdi. İsa, biz bilirik, hə, İsa nə üçün gəlmişdi bu yeryüzünə? İsa gəlmişdi qurban olmaq üçün, hə? Və bu çox aydındır, bizə elə deyil. Bütün peyğəmbərliklər bu haqda idi. Ki, İsa Məsih gələcək və o öləcək oldu. İnsanların günahlarına görə o ölməlidir. Bir quzu kimi. Mənə maraqlı olan bilirsiniz nədir? Niyə Allah qoymayıb ki, İsa Məsih elə bəbə vaxtında ölsün? Hə? Və o hələ ki, belə deyək, hələ ki heç nə başa düşmür, heç nə qanmır, hələ heç ağrını da o qədər başa düşmür. Hə? Amma onun elə bəbə olan vaxtında qanı axıdıla bilərdi, bu müqəddəs bir qandı. Hə? Heç kim onu satmayıb, yəni ən yaxın şagirdlərindən biri Yahuda. Hə? O, hələ ki onu satmayıb, hələ ki o qədər problemlər görməyib, o qədər çətinliklə üzləşməyib, sınaqlardan keçməyib. O bəbədir, hamı ilə bir yerdə qalıb Betlehemdə, onu da orada öldürdülər, qana axıdılır və məsələn, hə? İş bitirilib, elə deyil, bu yaxınlarda vermişəm özmə bu sualı, başladım düşünməyə də ona.
Nəyə görə icazə verməyib ki, İsa Məsih, bax bu ay, kiçik vaxtında öz, yəni qurban gedə bilməzdi. Düz səsində qalsa, bunları danışanda artıq cavab vermişəm. Çünki İsa Məsih bütün bunları yaşamalı idi. Hə, çünki İsa Məsih o keçməli idi çətinliyinə. Yaşı insanların zəifliyini bilməli idi. O keçməli idi bu əzabdan. Oldu. Onun şagirdi onu satmalı idi. Oldu. O həyatını həsr eləməli idi. Hə? O insanlarla bir yerdə yaşamalı idi. Onlarla eyniləşməli idi. Hə? Belə bir ki, bilirsiniz bu nəyə oxşayır? Bir illüstrasiya var məndə. Gəlin deyək ki, bax, Allah qurban hazırlayıb, hə? İsa Məsihin simasını, əbədiyyatdan bəli. İndi İsa Məsih doğulub və o elə uşaqdır. Oldu. Və hər nə yaşayırsa, elə bil ki, o qurbanın satın alınma gücünü və izzətini yığmağa başlayır. Oldu. Mən demək istəmirəm ki, İsa Məsih belə deyil, lütfdə böyüyürdü yaşadıqca, təcrübədə böyüyürdü və yaxud İsa Məsih nəyisə bilmirdi, 33 yaşına çatmalı idi ki, nəyisə bilsin, ondan sonra qurban gedməli. Yox, bunu demək istəmirəm, oldu. Biz bilirik ki, İsa Məsih o əbədiyyatdan var olan Allahın kəlamıdır. Amma insan kimi, o bunu yükləməli idi özünə. Başa düşürsünüz? Onun həyatı bütün bunlara özlüyündə daşımalı idi. Hə? O keçməli idi bütün bu vəziyyətlərdən. O göstərməli idi xasiyyətini. Hə? Onun qərarları, bax, bu o gətirdiyi qurbanı, necə buna bir yeni bir termin fikirləşir? Onun qurbanına yüklənirdi. Yaxşı, yəni o gətirdiyi qana, bax, bütün o yaşadığı şeylər, onlar yüklənirdilər ona. Başa düşürsünüz, nə demək istəyirəm? Bax, İsa Məsih öz qərarını çıxardır və bu izzətli, bu ilahi bir qərardır və bu qərar yüklənir həmən o İsa Məsihin gətirdiyi qanın dəyərinə. Başa düşürsünüz? İsa Məsih şərtsiz münasibət göstərir. İsa Məsih qərar çıxardır ki, o həyatını belə deyək, var dövlət yığmaqla yaşamayacaq və bu yüklənir ora. İsa Məsih qərar çıxardır ki, o oturub duracaq hörmətsiz adamlarla və bu o qana yüklənir. Hə? İsa Məsih insanlara lütf edir. Və hər onun elədiyi o lütf, insanlara hər elədiyi lütf, bax, o qana yüklənirdi. Başa düşürsünüz? Bu qan daha müqəddəs olmadı müqəddəslikdən, oldu. Amma o izzətli bir həyat yaşamalı idi. Başa düşürsünüz, nə demək istəyirəm? Bəlkə belə sözlərlə bunu izah eləyə bilmərəm. Çünki açıqı deyək, mənim özümdə də belə bir formula yoxdur, tam dəqiq içimdə bunu iki sözlə və yaxud bir cümlə ilə özümə izah eləyəsə qədər. Amma bu prinsip, bu çox önəmli bir prinsipdir ki, nə yaşayırdısa İsa Məsih, bax, bunlar hamısı çarmıxdaydı, o daşıyırdı bütün həyatını və buna görə onun qurbanı çox izzətli oldu. Başa düşürsünüz, nə demək istəyirəm? Həmən elə Yahudanın onu satmağı. İsa Məsih bunu yaşadı, İsa Məsih bundan keçdi. Necə keçdi bundan İsa Məsih? Rəb kimi keçdi.
şərtsiz, tam bağışlayaraq, məhəbbətlə, sevgi ilə, örtərək. Bax bu, karmaqda da əks olundu. Oldu? Biraz görsün. O keçdi, o gülü keçdi orada. Yani bizə də gülüyorsun. Tələbələrlə ki, siz hamınız mənə bu sözə doğru qaçırsınız. Bəli, bütün bu, onu tərk eləmişdilər və bütün bu var. Gəlin deyək. Bütün onun elədiyi möcüzələr, şəfalar, bütün bunlar hamısı çarmıqdadır. Bütün bunlar çarmıqdadır, başa düşürsünüz. Bu o deyil ki, o sadəcə bir insandır, hansı ki qərar çıxardıb ölsün. Oldu, bu o deyil. Çünki onun üçün elə kifayət idi ki, o elə bəbə vaxtında qurban verə bilərdi də, səmalarda bu qərar çıxarılmışdı. Ki, mən düşürəm insan şəklində ki, ölüm. Oldu, düşmürsən də, daha insansan, ölə bilərsən. Amma yox, o yaşamalı idi, bütün bunlardan keçməli idi. Çarmıq bütün bu hekayələri öz içində daşımalı idi. Başa düşürsünüz? Ki bu çox izzətli olsun. Hə? Və biz baxanda Məsihə, baxanda o çarmıxa biz deyək, bu həmən İsa Məsihdi çarmıxda. Hansı ki suyu şərabı çevirdi. Hansı ki kör insanın gözlərini açdı. Hə? Hansı ki ölü uşağı diriltdi. Hansı ki zinakar qadını bağışladı, qoymadı ki onu daşqalaq eləsinlər. Hə? O həmən İsa Məsihdir, hansı ki Yahudanın ayaqlarını yuyurdu, o vaxt Yahud onu satdı. Hə? Bütün bunlar çarmıqdadır. Bütün onun həyatı. Hə? Bir zaman fərqi var. O zaman var, bu zaman var. İsa Məsih doğuldu. İsa Məsih bütün bunları yaşadı. İsa Məsih böyük insan kimi gəlmədi yüzünə. Hə? Bu da ola bilər deyə deyil. Ki o sadəcə bax göylərdən indi böyük bir insan kimi onu çarmıxa çəkdirir. Bütün bu illər çarmıxda idi. Onun uşaqlığı çarmıxda idi. O vaxt ki o 12 yaşında məbəddə idi və onu axtarırdılar. Hə? Haradadır İsa Məsih? İsa Məsih deyir, mən atamın evində olmalıyam. Mən buradayım, mənim 12 yaşım var. Amma mən artıq bilirəm mən kiməm. Hə? Mən bilirəm mən kiməm. Mən atamın oğluyam. Səmavi atamın. Mən məbəddəyəm. Bax, bu an çarmıqdaydı. Hə? Elə bil ki, hər İsa Məsihin çıxartdığı qərar, hər İsa Məsihin yaşadığı an, sanki Rəb onun şəkilini çəkir və ondan sonra bütün bu şəkillər çarmıqda İsa Məsih ilə bir yerdə ilə hər o izzətli mənzərə İsa Məsihin həyatından heç bir şey itmir. İsa Məsih bütövlüklə bütün həyatını çarmıqa gətirib. Hə? Bizim həyatımızda bu elədir ki, biz istəyirik ki, bəzi şeylər bizim həyatımızdan qoyulsun qırağa. O vaxt ki, biz Rəbbin qarşısına çıxacaq, hə? Biz ümid edirik və biz inanırıq ki, bəzi şeylər haqda Rəbb bizlə danışmayacaq. Yəni, həyatımın, bax, bu anların şəkili orada olmayacaq. Oldu? Və düz də eləyirik, elə də olacaq. Koloslara məktub deyir ki, İsa Məsih bütün həmən bu şəkilləri çarmıxa mıxlayıb bizim həyatımızdan. Oldu? Bütün o xoşa gəlməz anlar, o irgənc şəkillər. Hansılara ki, biz özümüz də bəzən baxırıq keçmişə, yaddaşda var axı. Oldu, yaddaşda var. Və biz bəzən arada baxırıq o şəkillərə, öz ürəklərimizdə. Və deyirik, ox, kəş bunlar ancaq elə burada qalardılar. Elə də var. Rəb deyir, elə də var. Və bilirsən, mən buradan da siləcəm. İndi
bu səndədir, mən icazə verirəm ki, sən burada bunları daşıyasan, mən buna icazə verirəm. Nə üçün icazə verirəm? Sənin imanın inkişaf eləsin deyə. Ki, sən biləsən, olur, ki, sən biləsən ki, nə üçün mən gəlmişdim, nəyə görə mən çağırmaqda olmuşam, olur, bu bunun üçündür. Başa düşürsünüz, başqa bir səbəb də yoxdur. Rəbb bizim yaddaşımızı silmir indi, ona görə yox ki, hələ də bizi utandırmaq istəyir keçmiş şeylərə görə. Yox, ona görə deyil, başa düşürsünüz. Yəni bizim günah haqda o yaddaşımız, fikirlər, o şəkillər bizim işimizdə ona görə deyil. Ki, Rəbb deyil, yadda saxla, sən kimsən? Yox, buna görə deyil. Ona görədir ki, biz başa düşək çarmıq nə üçün gəlmişdir. Və çarmıqın izzətini daha aydın başa düşək. Başa düşürsünüz. Bak, bunun üçün gəlmişdi İsa Məsih, bunu silmək üçün gəlmişdi İsa Məsih, bunu götürmək üçün gəlmişdi İsa Məsih. Və vaxt gələcək, mənim yaddaşımdan da bu şeylər silinəcək. Səmalarda bir cümlə də olmayacaq mənim günahlarım haqda. Amma İsa Məsihin həyatından bir şəkil belə itməyib və hər an, hər onun yaşadığı an çarmıqdadır. Və əbədiyyat boyu, əbədiyyat boyu, biz baxacaq, olur, biz baxacaq buna. İsa Məsihin yaşadığı hər anına, olur, İsa Məsihin çarmıxına, İsa Məsihin dirilməyinə, biz baxacaq, heç nə itməyəcək. İsa Məsihin həyatından bir an da itməyir və biz onun həyatı ilə məşğul olacaq, başa düşürsünüz? Öz həyatımızla yox. Onun həyatı ilə məşğul olacaq. Biz o şəkillərə baxacaq. Elə bil ki, bir sözünə yoxşayıq. Biz gəlirik kiminsə, yəni, qonaq gəlirik və o insan çıxardır öz albomlarını və başlayır bizə danışmağa öz həyatından. Hə? Uşaqlığından danışır, şəkil göstərir, çevirir vərəqi, bu mənim yeniyyətmə dövrümdür, çevirir vərəqi, bu mənim əsgərliyimdir, çevirir. Hə? Məncə biz qonaq evinə gedəndə orada yeri yoxdur, hə? Ki, biz də albomlarımızla gələk və deyək, mən də gətirmişəm, tap! Və başlayaq özümüz haqqıdan. Onun üçün yeri yoxdur, elə deyək. Biz gəlmişik ki, o insanın hekayəsini eşidək. Hə? Və səmalarda kimin hekayəsini eşidəcəyiniz? Rəbbin hekayəsini. Və o danışacaq bizə. Necə o doğulub, necə o böyüyürdü, necə o yaşayırdı bu yer üzündə. Hə? Və necə bütün bunlar yığılırdı ki, sonra hər an çarmıxa yığılsın, hər şey yığılsın, yüklənsin ora və bu tam bir qurban olsun, bütöv bir qurban olsun, olur? Və biz məsələ belə qəbul edirik. Şimdiden 33 yıldan ne kadar puanlar vurduklar ayrılır bu öyle değil ki biz özümüz seçirik Mesih'in hayatından neyi kabul edeyim, neyi kabul edemeyeyim. Bu öyle değil. Bilirsiniz bugün bu çok aktualdır. İnsanlar çok seçirler. Neyi böyle diye gelirler kafeye menü verin bana. Və insanlar seçirlər də, nə istəyirlər, nə yiyəcəklər, öz zövqlərinə uyğun, hə? Öz zövq. Çünki çoxlu çeşid var, çoxlu seçim var. İnsanlar gəlirlər paltar dükkanına və başlayırlar seçməyə, orada çoxlu çeşid var. Hə? İndi insan açır Bibliyanı və örgəşib və başlayır seçməyə. Onu istəyirəm, bu isə elə də rahat gəlmir. İnsan örgəşib seçməyə. Başa düşürsünüz. Amma Məsih ilə bu belə işləmir. Hə? Mən yaxınlaşıram Məsihə. Mən başa düşürəm ki, onun bütün həyatı çarmıq üzərində görsənir. Və mən onu bütövlüklə qəbul edirəm. Bütövlüklə, hər anı, hər sözü, hə? Mən Bibliyanı bütövlüklə qəbul edirəm. Tam bir şəkildə, hə? Hər sözü, hər nöqtəni mən seçmirəm, mən qəbul edirəm. Olur?
Ucuz bu iş değil. Ha? Ucuz bu iş değil. İsa Mesih'in bütün hayatı bizim için değil. Bütün hayatı, her bir anı. Ben bütün hayatımı öğrenmek istiyorum. Ona göre ben geldim buraya. Ki Allah'ın tam meslehetini öğrenmek. Allah bana ne demek istiyorsa her şeyi, ha? Her şeyi. Ben hiç şey itirmek istemiyorum. Rab, sende benim için ne var? Ben her şeyi kabul etmek istiyorum. Ben hiç ne itirmek istemiyorum. Ben seçmeyeceğim. Bunu istiyorum, bunu istemiyorum. Sende benim için ne varsa,